Mehmet Cemal Yusufzade mənə həsr etmiş. İki gün əvvəl qızı Nigar xanım dedi ki, bəs atamın əl yazmalarının içindən tapmışam bu şeiri. İstəyirəm üzdən oxuyum, çünki əzbər yadımda deyil. Mən şair olsaydım, mən şair deyiləm, deyiləm valla. Mən şair olsaydım, mənə də quş kimi qanat verərdi möhtəşəm Allah. Mən şair deyiləm. Olsaydım əgər, hər dəfə yaz başı yarpaqlayardım səma körpüsündən, göy qurşağından nəvəmə çılçıraq dərz bağlayardım. Adəmi adamdan lap kölgəsindən öncə seçərdim. Payızda özümə bəyaz dumandan paltar biçərdim. Mən şair deyiləm, şair deyiləm. Olsaydım əgər bir sevgi qəsrində yaşıl adada hür yaşayardım. Qorxulu, yuxulu qış nağılında cırtdana xəlbirlə su daşıyardım. Mən şair deyiləm. Olsaydım əgər cənnət meyvəsi tək çiçəkləyərdim nar ağacında, ənəl həq deyərdim dar ağacında. Mən şair deyiləm, deyiləm qardaş. Mən şair olsaydım, olsaydım əgər düşmən torpağımda ölü məkəndə əlimdə silah, atsız şəhid kimi ölərdim öndə. Mən şair deyiləm. Olsaydım əgər şairlik sən demə çətin deyilmiş. Çətini soxanı geyinməymiş. 2016-cı il, iyun ayı 13.